Gəlin bu videoda 5x kvadratı vur 3x üstü 5 hasilini hesablayaq. Videonu dayandırıb özünüz həll etməyə çalışın. İndi gəlin birlikdə baxaq. Biz burada vurmanın xassələrindən istifadə edəcəyik və xüsusilə də üstlü qüvvət xassəsindən faydalanacağıq. Biz vurmanın xassəsindən bilirik ki, vuruqların yerini dəyişdikdə hasil dəyişmir. Və burada ədədlərin ayrı, dəyişənlərin ayrılıqda hasilini tapa bilərik. Gəlin yazaq. Bu ifadə bərabərdir 5 vur 3 vur x kvadratı vur x üstü 5. 5 vur 3 neçəyidir? Bu 15 edir x kvadratı vur x üstü 5 neçəyidir? Burada üstlü qüvvət xassələrindən faydalanacağıq. Gördüyünüz kimi burada əsaslar eynidir, ancaq qüvvətlər fərqlidir. Deməli, bu bərabər olacaq x üstü bu qüvvətləri toplayacağıq, x üstü 2 + 5, yəni x üstü 7. Burdakı əməlləri belə də düşünə bilərik. x kvadratı nədir? Bu x vur x-dir. x üstü 5 nədir? Bu x vur, x vur x vur x vur x vur x-dir. Bunların hasili bizə nə verir? Burada 7x var və onların hasili bizə x üstü 7 verir. Deməli burdakı 5x kvadratı vur 3x üstü 5 15x üstü 7 edir. Burada əsas olan ilk olaraq əmsallara baxmaqdır. 5 və 3. Onların hasilini tapın və sonra dəyişənlərə baxın. Burada x var və əsaslar eynidir. Sonra bu qüvvətləri toplayın. Burada sadəcə bir hədlərin hasilini tapdıq. Və gələcəkdə bu bir hədlərin cəmi olan çoxhədlərin hasilinə baxacağıq. Bu isə sadəcə bir hədlərin hasili ilə bağlıdır. Başqa nümunəyə baxaq. Bu dəfə dəyişənləri fərqli seçək. Gəlin birhədli 3t üstdü 7 ilə birhədli -4t-nin hasilini tapaq. Videonu dayandırıb özünüz tapmağa çalışın. Gəlin indi birlikdə baxaq. 3 və -4 ilə başlayaraq onların hasilini tapaq. Bu -12-dir. Sonra T ilə T üstü 7-nin hasilindən baxaq. Burda əsaslar eynidir. Deməli, T üstü 7 vur T üstü 1 bu da T üstü 7 + 1, yəni T üstü 8 edir. Bununla da cavabı tapdıq. Bir hədlərin hasilini tapmış olduq.